Salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Sizinlə mən Elçin Rəhimzadə və müzakirə saatının bugünkü qonağı Qarabağ Komitəsinin İdarə Heyətinin üzvü Sahib Kərimlidir. Sahib bəy, xoş gəlmisiniz. Salam mələkim, xoş gəlmisiniz. İlk sualım Qarabağ Komitəsi ilə bağlıdır. Belə ki, Qarabağ Komitəsinin fəaliyyəti ilə bağlı müsbət və mənfi fikirlər var. Amma bu fikirlərin içərisində ən çox qabardılan odur ki, komitənin əlaqələndirirlər Prezident Aparatının şöbə müdürü Əli Həsənovla bağlı. Siz bu məsələyə münasibət bildirərdiniz? İlk öncə oradan başlayaq ki, hesab eləmirəm ki, aparıcı fikir ondan ibarətdir ki, Qarabağ Komitəsi ilə bağlı ancaq negativ əhval ruhiyyə yönəlmiş aparıcı fikir var. Bundan razı deyiləm. İlk öncə onu deyim ki, Qarabağ Komitəsi Qarabağ məsələsində Azərbaycan ictimai fikrini ifadə edən ən legitim statusa malik güvənilir bir qurumdur. Bunu qısa mən deyib ispat eləyə bilərəm. İlk öncə ictimai dəstəyin ifadə formalarından biri mitinqdir, faktiki ortaya güc qoymaqdır. 29 sentyabrda Qarabağ Komitəsi ciddi bir mitinq eləməklə ki, o zamanki siyasi şəraiti də siz bilirsiniz, zaten proseslər də ondan sonra özündə siyasi prosesdə sürətlənməyə başladı. Bu məsələ başqa bir yanaşmadır, bunu yəqin ki, müsahibənin ərzində deyəcək. Amma Qarabağ Komitəsi həmin mitinqlə o ictimai legitim statusu cəmiyyətdən aldı. Bu bir. Hə, Qarabağ Komitəsinin yaranmasında, bəli, təbii ki, biz də siyasətlə məşğuluq və mən həmişə cəmiyyətlə açıq danışmağı xoşlayıram. Bəli, Qarabağ Komitəsi hakimiyyət daxili qruplar arasında savaşın bəlli bir mərhələsində dediyiniz Prezident Aparatından Əli Həsənovun yəqin ki, böyük ehtimalla ki, bu belədir, ortada konkret onun siyasi görsənişləri var. Müəyyən təşəbbüslər oldu, məsələn, Akif bəy Nağı bu prosesdə bilirsiniz ki, əvvəldən başlanmasında iştirak elədi. Akif bəy mən burada durub o standart, bəsit yanaşma ilə hakimiyyətlə münasibətlər var deyib ittiham eləmirəm, yanlış anlamasın Akif Nağı Qarabağ məsələsində bu illər ərzində. Hər şey unudulanda, ictimai gündəmdə saxlamağı, bacaran, onun üçün fədakarlıq eləyən, dəxli yoxdur dövlət resurslarından, ictimai resurslarından kompleks faydalanaraq kifayət qədər Qarabağ məsələsinin gündəmdə saxlanmaq, onunla bağlı fəaliyyətlər, cəmiyyətdə o itən yaddaş məsələsi var, yeni gənclik gəlir, onun Qarabağ məsələsinin həssasiyyəti, aşılı nəslində eyni deyil. Bu baxımdan göstərdiyi fəaliyyətlər, mən onu yüksək qiymətləndirirəm. Amma təbii ki, o zaman belə bir fikir var idi ki, bu Qarabağ Komitəsinin yaranması konkret Prezident Aparatında Prezidentin köməkçisi, İctimai Siyasi Şöbə müdürü Əlim Həsənovun təşəbbüsü burada oldu və nə baş verdi? Kifayət qədər müstəqil mövqeyi olan siyasətçilər bu prosesə qoşulmaqla, Qarabağ Komitəsinə üzv olmaqla Qarabağ Komitəsini hakimiyyətin arzuladığı və ya hakimiyyət daxili bir qrupun arzuladığı idarə olunan bir təşkilat olmaqdan çıxartdı. O başqa məsələdə onu niyə maraqlı olmuşdu hökumət bunu yaratmaqda? O gerçəkdən siyasi hakimiyyətin yekun iradəsinin nəticəsində yaranmışdı, yoxsa hansısa qrup daxili maraqlar və bu maraqlarda oynama baxımından bu proses başladılmışdı. Bütün hallarda ictimaiyyət ora mövqeyini qoydu. İctimaiyyətin təmsilçiləri kimlər oldu? Pənah Hüseyin oldu, Sahib Kərimdə oldu, Əvəz Zeynallı oldu, İlham İsmail oldu, Mümahmud Fəttayev oldu. Bugünkü idarə heyətinin hər biri Məhəmməd bəy, Azərbaycan Xalq Cəbhəsi Partiyasından, Ümid Partiyasından, Talih bəy, mən kimisə adını unutdumsa üzr istəyirəm. Və hakimiyyətin ciddi müdaxilələri başladı. Necə başladı? Hakimiyyət neynədi? İlk öncə, bilirsiniz ki, Xalq Hərəkatı adlanan bir qurum yarandı. Bəli. Və mən heç kimi iddia eləmirəm, kimsə ittiham eləmirəm, amma həmən dönəm xalq hərəkatının içində ayrıca Qarabağ komissiyası yox, məhz komitəsi yaranması bizi daha da monolitləşdirdi komanda olaraq. Orada bilirsiniz, dostlar bizdən bəziləri ayrıldılar. Orada bəli, İskəndər Həmidov məsələn yarandı. Amma Qarabağ komitəsi orada stabil mövqeyini
saxladıq, komanda olaraq, sistem olaraq, mexanizmləri işlətdi və növbəti bizə olan, məsələn, itirhamlardan biri oydu ki, Akif bəy bu hakimiyyətin hansı formada nəzarətindədir və Akif bəylə bizim idarə etmədə, o da idarə heyətin üzvüdür, mən də idarə heyətin üzvüyüm, müəyyən təşkilatın idarə olunması ilə bağlı fikir ayrılıqlarımız başladı və bundan sonra biz bu məsələdə konkret kim komanda oyunu oynayırsa bu prosesdə, sistemli surətdə işləyirsə, fədakarlıq edirsə, paslaşırsa ədalətlə, o ilə bu proses gedir. Kimsə orta çıxır, başlayır fərqli ağız danışmağa, ümumi ritorikadan fərqli fikirlər səsləndirməyə. Təbii ki, orada hakimiyyət xətti də ola bilər, başqa xətlərdə. Bütün hallarda bizim Akif bəylə yollarımız ayrıldı və Qarabağ Komitəsi indiki mövcud idarə heyəti ilə növbəti mərhələyə gəldi ki, bu mərhələdə Azərbaycanda həm Qarabağ məsələsinin gündəmdə tutulması, lazımi anlarda bəyanatların verilməsi və bəyanatlara hakimiyyət tərəfindən reaksiyaların açıq görünməsi ki, hansısa tədbirlərdə, hansısa fikirlərdən sonra hakimiyyət tutaq ki, mən bura misal çəkə bilərəm ki, Ermənistan Müdafiə Naziri çox aşağılayıcı dillə bizlə danışır və hətta Xəzərin o tərəfinə təklif eləyir gedək. Kimlərsə bizə deyir ki, Kaçernik deyir və bu dönəmdə biraz çəkincən tavır hakimiyyəti bizim tərəfimizdə sərt tənqid olundu və Müdafiə Naziri xeyli uğurlu hesab olunadı biləcək bir cavab verdi ki, razılaşmasalar Yerevanda görüşməli olacaq və ya Xarici İşlər Naziri də ilk dəfə normal bir reaksiya verə bildi ki, mənimlə razılaşmayan Zakir Həsənovla razılaşma olacaq. Bütün hallarda bu bir ictimai təşkilatın üzərinə düşən işlərin mümkün olanının bir neçə görüntüsüdür. Yəni, bunu bacarmışıq bu komandayla hal-hazırda. Amma proses onu göstərir ki, bugün həm də sərbəst toplaşma hüququ ilə bağlı. Hə. Milli Şuradan başqa yeganə qurumdur ki, Qarabağ Komitəsi hakimiyyətlə bu məsələlərdə həm sistemi işləy olmaya dəvət edir, israrla mitik müraciətləri eləyir Milli Şura və Qarabağ Komitəsi. Ümumiyyətlə, bu proses gedir. Davamlı olaraq Milli Şura, Müsavat və Qarabağ Komitəsi müraciət eləyir və yox cavabı alır və təkrar-təkrar bu davam edir. Bu nə vaxta qədər davam edəcək belə? Bilirsiniz, burada hakimiyyət 19 yanvarda gözləmirdi ki, hansısa formada izdihamlı aksiya alına bilər və bunun davamlı ola bilməsi ki, olacaq ehtimalı da böyükdür cəmiyyətdəki siyasi durumu xəbərdarıq. Hakimiyyət 19 yanvar mitingindən sonra ümumiyyətlə mitingə icazə verməyə risk eləmir. Bu, bizim də bu mitik müraciətlərimiz zaten dediyim ki, Azərbaycanda başlayan bu xüsusi hərəkətlənmə əsasən oldu 29 sentyabr Qarabağ Komitəsinin mitingindən sonra. Və elə bir situasiya yaranıb ki, biz həm də hüquqi məsələlərin tükəndirilməsi yoluna keçmişik. Məsələn, Bakı Şəhər İcra Hakimiyyəti ilə bizim mitingə razılaşmama ilə bağlı məhkəmə ünvanladığımız iddia ərizəsinə çox anormal bir cavab verilmişdi. Məsələn, belə əsaslandırılmışdı ki, məhkəmənin göndərdiyi sorğuya cavab olaraq Bakı Şəhər İcra Hakimiyyəti ki, miting tələbi bizim müharibə təbliğatımızdır. Əslində, biz durmadan deyirik ki, vətən müharibəsi başlanmalıdır. Ermənilər bu şəkildə artıq danışıqlar masasında Azərbaycanı aşağılayan bir ritorika var. Nəinki güzəşt eləyən, əksinə aşağılayan bir ritorika var. Bu artıq elə bir məsələdir ki, burada bütün siyasi oyunlar qalır kənarda. Burada artıq milli məsələ önə çıxır. Bəli, ümummilli məsələdir bu. Bəli, bu ümummilli məsələdir. Hə, bu məsələdə artıq oradan Bakı Şəhər İcra Hakimiyyətindən bir siyasi iradənin təsiri ilə kiminsə deyilirsə ki, miting eləmək müharibə təbliğatıdır. Deməli, bu ölkədə dövlət millət olaraq aşağılamağa çalışan, torpaq itkisi ilə barışdırmağa meyilli bir siyasi iradə də işləkdir. Və biz buna qarşı qoyuruq, bunu ictimailəşdiririk Bakı Şəhər İcra Hakimiyyətinin bu cavabını. Onun müzakirələri olur Qarabağ Komitəsində, ictimai müzakirələr olur və hakimiyyətdə içində milli hissləri olan insanlar təbii ki, buna reaksiya verirlər. Çünki bilirsiniz ki, Azərbaycan hakimiyyəti özünün geopolitik yönümünə görə müxtəlif qruplardan ibarətdir.
Bayaq İskəndər Həmidovdan danışdıq. Azərbaycan Xalq Hərəkatının Qarabağla bağlı göstərdiyi işlər, tədbirlər, ümumiyyətlə onların fəaliyyəti sizi şəxsən qane edirmi? Konkret Azərbaycan Xalq Hərəkatı? Bəli. Daha çox, bilirsiniz ki, Azərbaycan Xalq Hərəkatı siyasi məqsədləri olan bir qurumdur və konkret olaraq heç Azərbaycan Xalq Hərəkatı, indi hal-hazırda buna iddia edən bilirsiniz ki, iki qrup var. Heç biri, deyək ki, daha çox prioritet olaraq siyasi hədəfləri ön plana çıxarırlar. Ona görə də bu Qarabağ məsələsində mən bayaq qeyd elədiyim kimi əsas legitim ictimai qurum Qarabağ Komitəsidir. Əli İnsanov azadlığa çıxandan sonra verdiyi müsahibəsində yeni təşkilat yaradacağını bəyan etdi və açığı deyim, həm iqtidar, həm müxalifət cəhbəsində buna bir mənalı qarşılamadılar. Şəxsən siz onun yeni qurumda hər hansı bir nailiyyət əldə edəcəyinə inanırsınızmı? Bilirsiniz, Əli İnsanovla bağlı mən məsələyə ancaq bu şəkildə baxıram. Əli siyasətlə məşğul olmaq Əli İnsanovun qanunu haqqıdır. O, Əli İnsanov siyasi proseslərə gələndən sonra artıq ictimaiyyətin, siyasətin həyatına təsir edəcək fəaliyyətlər göstərəndə təbii ki, buna dəstək və ya tənqid etməyim o zaman bir siyasətçi kimi normaldır. Amma konkret olaraq siz məndən Əli İnsanovla bağlı məsələlərin şərhini istəyirsinizsə, mən mümkün olanları ifadə edeyim, çalışım qısa şəkildə. İlk öncə Əli İnsanov daha çox regional mahiyyət ağırlıqlı siyasi kimliyi olduğu üçün əsas da bunun daha ciddi qəbul olunan tərəf kimi də zaten bu faktor əsas rol oynayır. Nəinki Əli İnsanovun fərdi siyasi keyfiyyətləri və ya pulu ilə də bağlı region məsələsinin önünə keçirmək olmaz. Çünki indi pullu adamlar bilirsiniz ki, siyasətə meyil göstərən çox. Region məsələsinə gəldikdirsə, burada da hakimiyyət daxilində də bu məsələyə münasibətdə müxtəlif yanaşma var. Bilirsiniz ki, Əli İnsanovun açıqlamasından sonra xüsusən Qərbi Azərbaycan əsilli tanınmış hökumət adamlarını məcbur elədilər. Onlar bundan bağlı mövqeylərini ortaya qoydular. Amma bütün hallarda işin içində yenə müəyyən manipulyasiyalar yox deyil. Mən istisna eləmirəm ki, hansısa qrup Əli İnsanovu məhz İlham Əliyev hakimiyyətinə qarşı regional ağırlıqlı bir siyasi mərkəzin başında durma ehtimalını bəzən süni surətdə də şişdirmək gərəyi duyur ki, özü həmən regionun nümayəndəsi kimi daha böyük iddialarla çıxış eləyir və o vəzifələri ala bilər. Çünki normalda siyasi hakimiyyət regional ağırlıqlı bir siyasi mərkəzi xarizmatik sayıla biləcək bir adamın ətrafında cəmləşməsindən və müxalifətlə birləşib, cəmiyyətin protest elektoratı ilə birləşib onu təhdid yaradacağını hiss eləsə, təbii ki, eyni regiondan olan digər ən nüfuzlu region nümayəndələrindir ki, hakimiyyətdə təmsil olunur və onun komandasındadır, ona daha böyük siyasi postlar, statuslar vermə baxımından da hansısa maraq oyunları bu işin içində var. Xüsusən kampaniyaçılıq o qədər uğurlu bir şey deyildi. Əli İnsanov siyasi camiyyə gələndə hələ bu iqtidarla rastlaşmamış, əgər o ciddi bir ortaya iş qoya bilsə ki, mən buna fikirləşirəm, bu çox çətin olacaq. Çünki siyasi vitrin yaratmaq çox çətin məsələdir. Əli İnsanov həbs yatıb, dözümlü olub, siyasi iddialar qoyur. İkinci, üçüncü fərd kim olacaq? Onlar kimlər olacaq? Kimlər Əli İnsanovun yanında dayanacaq və biz komandayıq və məqsədli yönlü şəkildə Əli müəllimin liderliyi ilə bu prosesi aparırıq deyəcək bu Azərbaycanda mövcud şərtlər, siyasi şərtlər, digər konyunktura imkan vermir. Yəni, bu söhbət bu şəkildə bu məsələni qiymətləndirəm. Amma Əli İnsanov siyasi səhnəyə gəlib bu şeyi yaratmağa başlaya bilsə belə, elə o özünü müxalif çevrədəki rəqibləri ilə rastlaşacaq. Çünki bilirsiniz ki, Azərbaycan müxalifətində hətta
illərlə eyni hərəkatda, komandada olmuş insanlar belə birləşib, bir komanda yaradıb, ortaya sistemini iş qoya bilmirlər. Əli İnsanov gəlib o komanda ilə birlikdə onun mexanizmləri, təcrübəsi yoxdur. Bu şeyin, iş mexanizminin işləməsi üçün təcrübə yoxdur. Ona görə də hesab edirəm ki, böyük ciddi hadisələr də gözləmirəm və elə ilk öncə o rəqiblər də o müxalifətdən olacaq. Çünki təbii, tək söhbət müxalifətdən getmir. Gənclik, indi var yaşlı siyasətçiyə, hətta məni belə indiki gənclik yaşlı siyasətçi hesab edir. Ümumiyyətlə, o yaşlı cavan nəsil arasında cəmiyyətdə var. Bu siyasətdə də artıq görünür ki, gənclik yaşlı nəsli ittiham eləyir nələrdəsə, neçə ildir hakimiyyətdə heç nə eləmədiniz. Bu tip ittihamlar səslənir. Sizin bu ittihamların münasibətiniz necədir? Ümumiyyətlə, məsələ bu şəkildədir. Bəşəriyyət yaranandan, dünya yaranandan bilirsiniz ki, inkişaf eləmək, mədəniyyətlər inkişaf eləyə gəliblər. Və hər nəsil özündən əvvəlki nəsildən daha öndə olub, daha önü görüb, daha elmi yeniliklərə, yeni texnologiyalara meyilli olub, daha çox yeni mədəniyyəti inteqrasiya olunmağa çalışıbdır. Yəni, nəsillər arasında daim fikir ayrılığı olubdur. Amma indiki dönəm, xüsusən gənclik və yaşlı nəsil deyək. Mən əslində orta nəsiləm. Mən yaşlı nəsildə özümü hesab eləmirəm. Mən gəncliyin ruhuna yaxınam. Amma bütün hallarda bu uçurum çox genişdir. Bu, ailənin üstündə də özünü göstərir. Evladlar ataları ilə, valideynləri ilə, əmləri ilə, babaları ilə ümumiyyətlə razılaşmırlar və fərqli yanaşma ortaya qoyurlar. Bu, artıq sosioloqların da sahəsidir, siyasətçilərin də sahəsidir, tədqiq olunmalıdır, araşdırılmalıdır. Amma biz toplum olaraq ailə institutu, kollektivçilik, qohumçuluq bunu qorumağa çalışır, amma bir fərqli düşünən gənclik var. Heç atasını da tənqid edir, anasını da tənqid edir, bəyənmir, tam fərqli kurs təklif edir. Eyni şey də siyasi səhnədədir və təbii olaraq o gənclərə ayaq uydurmayan dil seçərsənsə, o rabitə qırılıbdır. Ona görə də gənclər də aşırı reaksiya verirlər, bəzən hamını ümumiləşdirirlər və deyirlər ki, köhnə nəsil, indicə bəylərdən biri dedi ki, mənim hörmətim var hamınıza, amma mən, indi siz çəkilişdən qabaq burada oldu, bilirsiniz ki, o media sahəsində, indi mən adını çəkmirəm, o dedi, bir debat təşkil eləyəcəm bu məsələləri danışmaqla bağlı. O deyirlər ki, biz, siz yaşlı nəsili, biz çox bəyənmirik. Ona görə ki, siz bizə Qarabağı problem qoymuşsunuz, sosial problemlər həll olunmuyor bir ölkədə, səhiyyə sistemi, təhsil sistemi. Siz bu illər ərzində siyasətlə məşğul, dəxli yoxdur, müxalifət, iqtidar. Bəli. Söhbət hamıdan gedir. Ümumiyyətlə, bu dönəmin dinamik, deyək ki, nəsilindən söhbət gedir ki, hamı bir ittihamla üzvədir ki, siz bu prosesləri həll eləməmişsiniz. Ona görə biz indi daha fərqli. Burada da artıq dediyim məsələlər, bu artıq siyasətin başqa sahəsidir, geosiyasət hissəsidir. Ondan bağlı yəqin ki, suallar var. Bu ittihamlardan danışdıq. Gənclərin sosial şəbəkələrdə ən çox ittiham elədikləri məsələ də məhz Əli İnsanovla bağlı. Deyirlər ki, müxalifəti günahlandırırlar ki, siz vaxtı ilə iqtidar komandasında olmuş bir şəxslə eyni cəbhədə necə dayanacaqsınız? Sizin bu ittihamların münasibətiniz? Ümumiyyətlə, bu bəsit yanaşmadır, bu da. Mən bunu qəbul eləmirəm. Bilirsiniz, məsələyə kompleks baxmaq lazımdır. Bu ölkə hamımızındır. Və siyasətin dili çözümçü siyasətin, həll etməyə çalışan siyasətin, gerçəkdən xidmət göstərmək istəyən siyasətin, üst düşüncənin daim hədəfi olmalıdır ki, necə eləyək ki, bu ölkədə təhlükəsiz, normal xidmət göstərən rifah sistemi quraq. Dövlətimiz şükür Allaha var və bunu inkişaf elətdirək. Bu istiqamətdə yönəlinmiş yüksək əxlaqi siyasi yanaşmanı siyasətin bir dili ilə tənqid eləmək lazımdır. Bir də var, bəsit fərdlərə hədəflənmiş. Əgər Əli İnsanov gerçəkdən biz vətən üçün, millət üçün, dövlət üçün, sistem qurmaq üçün gerçək
fəaliyyətlər göstərəcəksə, şəxsən mən bir siyasətçi kimi görəcəm ki, onun danışığı, əməlləri, hədəfləri, hədəfə çatma yolları məndə heç bir şübhə yaratmırsa, mən də əlin sonundan bir komandada nə olmayım ki? Vaxtilə bu ittihamlar Gültəkin Hacıbəylinin də ünvanına çünki olmuşdu. Ümumiyyətlə, bu yaxında baxdım mən müzakirələrdə bir nəfər sual vermişdi ki, məsələn, adətən deyirlər bu seydən müxalifətdən iqtidara keçənlər satqın olur. İqtidardan bəs müxalifətə keçənlər niyə satqın olmur? Əslində hər ikisi cəfə dəyişməkdə aşağı-yuxarı. Mən hesab edirəm ki, bu bəsit yanaşmadır. Hal-hazırdakı siyasətin şərtləri, dünya şərtləri, ölkəmizin düşdüyü durum bizə siyasətdə bu bəsit yanaşmaları bizdən kənara qoymağı tələb edir. Daha qlobal düşünmək lazımdır ölkə üçün. Faktik olaraq bilirsiniz ki, Azərbaycan ciddi təsirlərə məruz qalır. Dövlət olaraq biz bu yaxında görürsünüz ki, məsələn, hətta uzun illər Azərbaycan cəmiyyətində belə bir təbliğat aparılıb ki, Gürcüstan bizdən ciddi iqtisadi asıllığı var. Bizim Gürcüstana bundan dolayı ciddi siyasi təsir imkanlarımız var. Hətta Gürcüstan iqtisadiyyatına qoyulan investisiya keçən ilə səhvələnməmsə Azərbaycan payı 20%-ə yaxındır. Biz bu şəkildə algıladığımız, düşündüyümüz anda cəmiyyət olaraq bax, gördük ki, məsələn, Gürcülər artıq bizə açıq-açıq ərazi, ziyası, bəli. Keşikçi davranı. Bundan başqa aşağılayırlar siyasi partiya rəhbərlərinin dili ilə. Bu görünür ki, daha böyük geosiyasi maraqlar Gürcüstanı məcbur eləyir ki, Gürcüstan özünün iqtisadi maraqlarını hansısa formada risk altında qoyaraq da bu şəkildə aşırı fəaliyyətlərə gedir. Məsələn, bilirsiniz ki, bu qeyri-hökumət təşkilatları, fəalları əraziyə keçdilər, olanı mədəni deyək ki, işğal elədilər. Yəni, bu proseslər var. Deməli, Azərbaycana ciddi, tək bunun elementləri burada görünmür ki, bu yaxında bu proseslərdə siz gördünüz ki, Paşinyan İrana səfər elədi, Tehranda onu açıq-aşkar selfie çəkdilər, göstərdilər ki, Qarabağ bizimdir. Nə deməkdir? İranda ciddi bir siyasi iradə bu şəkildə qonşular arasındakı münasibətə işğalçı dövlətin liderini bu şəkildə mesaj verməyə imkan verir. Bu deməkdir ki, bu artıq təkcə düşmən Paşinyanın oradakı meymunluğu deyil ki, bu İran siyasi iradəsinin, İran dövlətinin bizə olan münasibətini ifadə formasıdır. Belə bir fikir yarana bilər ki, biz region ölkələri içində təklənmişik. Çünki sadalananlardan belə nəticəyə gəlmək olur ki, Gürcüstan, İran, Ermənistan, Rusiya hətta blokada alınmış bir forma yaranır. Hamı hücuma keçib elə bil. Əslində hamı təkdir. Çünki bütün ölkələr öz maraqlarına görə oynayırlar. Rusiya düşünür ki, bütün, o təkdir, bütün dünya onu ələ keçirmək istəyir. İran düşünür ki, o ən ədalətli sistemdir, teokratik sistem, Allahın iradəsidir, bütün dünya buna qarşıdır. O cümlədən Ermənistan fikirləşir ki, biz böyük ərazilərimiz olasaydı, Paləcəni yerdə qalmışıq. Gürcüstan deyir, qurucu David ora gəldi və s. və ilaxır. Amma ortada bir şey fark var, bütün əziyyəti çəkənlərə, başda cümhuriyyət qurucularından üzvləri, Azərbaycan dövlətçiliyi üçün əziyyət çəkən hər kəsin əməyi yüksək dəyərə qiymətə layiqdir bu anlamda ki, ortada bir Azərbaycan dövləti var və bu dövlətin də təbii olaraq, təbii reflekslərlə qonşuluqdan, qonşuluqdakı olan böyük güclər tərəfindən ona qarşı əks fəaliyyətlər var. Bu təbiidir. Burada başqa faktorların da rolu var. Bilirsiniz ki, Avropa Birliyi ilə saziş məsələsi var. Ermənistandakı siyasi proseslər nə zaman sürətləndi? Avropa Birliyi ilə məlum bizim də imzalayacağını gözlədiyimiz saziş ərəfəsində bu proseslər, siyasi proseslər və orada hakimiyyət dəyişikliyi nəticələndi hətta. Azərbaycanda da bu dəqiqə çox ciddi geosiyasi təsirlər var. Bu məsələdə də Azərbaycan cəmiyyətinin üzərinə o yük, o məsuliyyət düşür ki, xüsusən düşüncə mərkəzlərini.
Fərqi yoxdur, akademik çevrədədir, siyasi çevrədədir, dövlət aparatındadır, fərqi yoxdur. Bütün hallarda vətənini, millətini istəyən güclü, təhlükəsiz dövlət naminə fəaliyyət göstərmək istəyən mərkəzlər o yöndə hədəflənməlidir ki, biz situasiyadan necə ölkəmizi güclü olaraq çıxardaq. Azərbaycanda bütün geosiyasi yönümünə görə, Azərbaycan hakimiyyətinin içində bilirsiniz ki, geosiyasi yönümünə görə fərqli dünya görüş adamları var. Rusiya, Qərbə, Türkiyə və s. və s. Amma bütün hallarda, hətta geosiyasi yönümü fərqli olan insanlar belə, ola bilər o insanın geosiyasi yönümü var, amma o həmin o geosiyasi yönümü ona görə müəyyənləşdirir ki, vətənini sevir, və fikirləşir ki, filan ölkə ilə yaxınlığımız geniş olmalıdır ki, ölkəmiz təhlükəsiz və güclü olsun. Bax, bu maraq da onun milli içinə girməlidir. O milli maraq olmalıdır ki, təhlükəsiz, güclü inkişaf edən Azərbaycan dövləti. Və bu sistemə yönəlik fəaliyyətlər ortaya qoyulmalıdır. Və bütün siyasətin ağır dili də buna işləməlidir. Məsələn, bizim Avrointeqrasiya xəttimiz, qurucu babaların qoyduğu xəttdir, bayraqda ifadə olunan xəttdir. Azərbaycan dövlət təhlükəsizlik konsepsiyasında 4-5 dəfə, müdafiə doktrinasında 4-5 dəfə adı kəsir ki, biz Avroatlantik məkan, qərb standartları və s. İndi burada bir yanaşma var. Biz Avropanı, qərbin inteqrasiya edib, bütün kültürəl, bütün sistem olaraq inteqrasiya edib, onun bir hissəsi, bir parçası olmaq istəyirik. Yoxsa biz oradan standartları mənimsəmək istəyirik. Çünki orada inkişaf eləmiş, özünü təsdiqlənmiş sistem var. Onun standartlarını mənimsəmək baxımından. Və ya qərb gerçəkdən bizi inkişaf elətdirmək istəyir, regiona gəlir, bizə yeni standartları ürəkli təqdim eləyir, bizi inkişaf elətdirmək üçün. Yoxsa bizi çox balaca görür, daha böyük region maraqları, geosiyasi maraqlara görə daha böyük dövlətlərlə rəqabətdə bizi poligon xarakterli və ya bizdən istifadə edir. Onun üçün fərqi yoxdur bizdəki sistemin ardıcılığı. Avropa İttifaqı ilə bağlı məsələyə toxundunuz. Brüsseldə yekun bəyanat Azərbaycan tərəfindən imzalanmadı. Burada müxtəlif səbəblər göstərilir. Rəsmi səbəb oldu ki, orada Azərbaycanın ərazi bütövlüyü bəndi salınmayıb. Amma mütəxəssislərin çoxusu bunu Ümumdünya Ticarət Təşkilatına Azərbaycanın hələ də üzv olmaması ilə əlaqələndirir. Mən hesab eləyirəm ki, o saziş imzalanacaqdı və onun üçün ciddi bir problem yox idi. Mən belə hesab eləyirəm, o mənim subyektin mövqeyimdir ki, Azərbaycana bayaq dediyimiz o geopolitik təsirlərin üst düzey səviyyədə son baxlar olması və Azərbaycan hakimiyyətində də müəyyən yenilənmə və ya yeni parlament seçdi, keçilmə kimi bir fəaliyyətlər və planlar olduğu üçün bu imzalanma məsələsini çox uzun müddətə yox, mümkün olduğu qədər ləngitmək bir iradəsi var idi və bir hansısa bir anlaşmaların rol aldığının qənaətindəyim. Bütün hallarda amma böyük ehtimalla saziş yaxın zamanlarda imzalanacaq. O sazişin bəndlərinin cəmiyyətdə açıqlanmamasına sizin münasibətiniz nədir? Ümumiyyətlə Ermənistanla imzalanan, əsas bu bilirsiniz ki, bu saziş assosiativ saziş deyil. Bu əməkdaşlıq prioritetlərini nəzərdə tutan sazişdir. Və Ermənistanla da o saziş imzalanmağa səhvləmirəmsə az qalmış açıqlandı onun şərtləri. Böyük ehtimalla da Azərbaycan cəmiyyəti üçün də, elə hamı üçün də o sazişin şərtləri o imzalanmaya az qalmış böyük ehtimalla açıqlanacaq. Avropadan danışdıq. Hamımız bilir ki, kifayət qədər Azərbaycanlı Avropada mühacir həyatı yaşayır və bugünlərdə deputat Səməd Seyidov belə bir təkliflə müraciət elədi ki, Avropada mühacirətdə ümumiyyətli yaşayan Azərbaycanlıları vətənə qayıtmağa dəvət edirəm. Mənə maraqlıdır, bu dəvəti edərkən sizcə zəmanət, nə formada zəmanət verə bilər? Çünki bu dəvət olunanlar içində siyasi fəallarımız var, məsələn Orduxan, Tural, bu kimi insanları da o dəvət edirmi və onların təhlükəsizliyinə, həbs olunmayacağına hansı zəmanət verə bilər? Bilirsiniz, bu mühacirətdəki məsələ siyasi fəalların ritorikası ilə bağlı hakimiyyətdə ciddi narahatçılıq var, bilirsiniz. Bəzən onlar daha aşırı ifadələr səsləndirirlər. Bundan başqa,
Orada təbii ki, bizim fəaliyyətini təqdir elədiyimiz şəxslər də var, təqdir eləmədiyimiz şəxslər də var. Mən xüsus olaraq ad çəkmək istəmirəm. Amma bütün hallarda Azərbaycan hakimiyyətinin məhz azadlıqları boğması, medianı öldürməsi, azad sözü öldürməsi, ictimai qurumları, siyasi qurumları zəiflətməsi nəticəsində hakimiyyətin qarşısında bu mühacirlərin bu aqressiv ritorikası bir elə bir cavab oldu. Azərbaycan cəmiyyətinin əslində bir cavabı idi və fakt qarşısında qaldılar. Bunu həll eləmək üçün müxtəlif yanaşmalar var təbii ki. Mühacirətdəki hərəkətlənmənin də tamamən cəmiyyətin ürəyindən tikan çıxardığı və ya nəhayət ədalətin qalib gəldiyi anlamına gəlməməlidir. Orada xüsus olaraq ən əhəmiyyətli dövlət tədbirlərinin keçirildiyi yerlər və ya prezidentlərin qalacağı yerlər əvvəldən müəyyən olunmur, adətən belə şeylər gizli qalır, amma onları çox rahat bu şeylə əl çatan olması oradakı fəaliyyətlərin içində inşallah başqa əllərin rolu yoxdur. Amma biz hesab edirik ki, çox böyük, ciddi dövlət gücü dəstəyi olmasa bu cür əməliyyatları həyata keçirmək rahat deyil. Və ona görə də hakimiyyətin də ritorikasında, söylənlərində bir söhbət ümumən hakimiyyətdən getmir. İndi ağıllıları var bir-iki nəfər, kimsə ortaya çıxır ara bir. Onlar da bilirlər, bunu ifadə edirlər. Buna haqq verməmək olmur. Amma bütün hallarda səhvi olan, yanlışı olan ümumiyyətlə siyasi hakimiyyətdir ki, bu cür vəziyyət yaranıbdır. Əgər hakimiyyət doğrudan da cəmiyyətdə Səməd Seyidovun dili ilə həm də demək istəyir ki, mühacirlərə olan bizim bu münasibətimiz həm də ümumiyyətlə cəmiyyətə açılımdır, münasibətdir. Bu ayrı-ayrı fərdlərə yönəlməməlidir. Ümumiyyətlə, Azərbaycan hakimiyyəti fərqində oldu ki, bu mühacirlərin fəaliyyətlərinin hiss olunan dərəcədə ortada olmasından sonra gördü ki, yenə ölkənin içindəki etirazçı potensial danışsa daha yaxşıdır. Bu da yaxşı deyil. Azərbaycan hakimiyyəti bilməlidir ki, artıq yeni mərhələdir. Klassik siyasət deyimi ilə desək, yuxarılar əvvəlki müdarə eləyə bilmirlər, aşağılar da əvvəlki kimi idarə olunmaq istəmirlər. Bu ölkədə dəyişiklik labüddür. Amma bu dəyişikliyi eləmək üçün, bax, o siyasətin, bayaq qeyd elədiyim o dilini, standartları artırmaq lazımdır. Bax, məsələn, dünənlərin Türkiyədə, baxmayaraq ki, bilirsiniz ki, ciddi siyasi qarşıdurmalar var, krizis var və bələdiyyədə bilirsiniz, İstanbul bələdiyyəsində ləğv olundu, xüsusən CHP ilə AKP arasında ziddiyyət var, amma dünən 19 may Atatürk'ün Samsun'da çıxma günü münasibətlə, 100 illik münasibətlə görürsünüz ki, bütün siyasətin bütün kəsimləri bir mesaj verdilər. Və biz Türkiyə üzərindən Avroatlantik məkan deyəndə standartları mənimsəmək düşünməliyik, bayaq dediyim məsələ. O da bir standartdır, bax. Baxmayaraq ki, siyasətin dili görün, nə qədər üslubu sərtdir. Erdoğan üçün İstanbul bələdiyyəsi olmazsa olmazdır, hakimiyyətdən getmək deməkdir. Ən ağır ittihamlarla üz-üzədir. Amma, baxın, bütün müxalifətin spektri oradadır. Azərbaycanda da bu siyasət dili gəlməlidir. Biz bunu yaratmalıyıq. O daşınmalıdır parlamentdə. Gerçəkdən bu ölkədə cəmiyyətdən səs ala bilən, siyasəti bilən, ölkəsinə fayda vermək istəyən, cəmiyyətin legitim status verə biləcəyi, ki, parlamentdə bu legitimliyini itiribdir. Ümumiyyətlə, Azərbaycanda siyasi hakimiyyət legitimliyini itiribdir. Rəqallıq başqanlayış, legitimlik başqanlayış. Legitimlik bilirsiniz ki, sosial psixoloji anlayışdır. Cəmiyyət hakimiyyətə güvənmir, dəyişməlidir, bu parlamentə də güvənmir, dəyişməlidir. Və bu siyasətin dili keçməlidir parlamentdə. Mütləq maksimum demokratik parlament seçkiləri keçirmək lazımdır. Azərbaycanda gerçəkdən danışan parlament olmalıdır. Bu ölkənin, bu xalqın, bu cəmiyyətin, bu dövlətin, düşmənlərin, Azərbaycana düşmən olanların qarşısına çıxmaq üçün bir siyasət dili və lider yox, komanda lideri anlayışı olmalıdır, komanda işləməlidir, bir komanda olmalıdır. İnsanlar və düşmən də baxıb fikirləşməsin ki, burada bax filan kəsi sıradan çıxardan da
Bu proses bitir, onun lideri budur. Siz dəfələrlə müsahibələrinizi bunu vurğuluyursunuz. O komanda işi olmalıdır hər bir işdə. Bəli, təşəkkür edirəm. Siz diqqətli onu müşahidə eləmişsiniz. Təbii ki, bu həm də təhlükəsizlik məsələsidir. Bir lideri hər an sıradan çıxarda bilərlər və ya satın ala bilərlər, fərqi yoxdur. Amma komanda, ümumi hədəflənmiş bir komanda işi, bu artıq hakimiyyətə də aiddir. Bu gün hakimiyyətdə də o problemdir. Birləşməkdən, Türkiyə modelindən qeyd etdiniz. Nəyə görə biz milli maraqlarda, milli məsələlərdə ümumiyyətlə, xırda bir məsələ çəkim, Xocalı məsələsini, Xocalının il dönümündə yenə də ayrı seçkilik, yenə də ayrılığı var. Hətta milli məsələlərdə belə birləşmək alınmır. Sizcə bunun səbəbi nədir? Çoxlu səbəblər var, maraqlar var. Məsələn, İlham Əliyev son vaxtlar durmadan hər çıxışında AXC müsavat cütlüyündən danışır. Bu nəyə lazımdır? Mən anlamıram. Əgər bütün günahları, 26 ildəki yanlışları və s. bir illik hakimiyyətdə və ondan durmadan danışmaq, 26 eyni ritorika dəyişməməsi kimlərəsə sərfləyir ki, bu ziddiyyət yaransın və iki uc kəsim yaransın, cəmiyyəti gəlsinlər. Amma siyasətin dili barışdırıcı, bayaq dediyim kimi hədəflənən olanda, elit olanda, aristokratik olanda, bax, daha çözümcül olur, negativ adamlar sıradan çıxır, pozitiv təsir göstərə biləcək faktorlar işləyir. Amma bəzilərində bu sərfliyi, cəmiyyəti gəlsinlər, iki qəhrəman olsun və resursları ədalətsizcəsində sümürsünlər. Bu da hakimiyyətin daxilindəki qrupların marağıdır. Təəssüf ki, müxalifətin də içində bəlli bir insanlar soyunublar, protest elektoratın olmazsa olmaz mərkəzi olmaq iddiasındadırlar. Yəni, qismən uğurları da var, amma bu uğur deyil. Bu yalnız bunun uğrunda mübarizə aparmaq daha çözüncü, cəmiyyəti inkişaf etdirəcək və ya doğrudan da gerçəkdən də əgər marağın bu hakimiyyəti siyasi səhnədən silməkdirsə, onu siyasi səhnədən siləcək mexanizmləri hərəkətə gətirmə fəaliyyətləri də yoxdur ortada. Yəni, yalnız bir mərkəz protest elektoratın bir mərkəzi, ən güvənilir mərkəzi iddiasında çıxış eləmək, bir jandarmalıq eləmək, necə hakimiyyət eləyir, eyni şey. Amma onu, bu olduğu üçün də dediyiniz o barışdırıcı, milli məsələ. Ümumiyyətlə, biz niyə uduzuruq erməniləri? Çox təbii ki, ermənilərin kilsəsi var, etməzdirdin. İllərdə olaraq xidmət edir. Müəyyən milli fəlsəfi, ideoloji xətləri var. Onlara millət olaraq güclü olmaq üçün, təbii diaspora da onun içindədir, kömək edir və təbii ki, onu güclü hala gətirir. Biz niyə zəifik? Bizim o milli siyasi mərkəz bayaq qeyd elədiyim məsələ onlar olmadığı üçün, o keçmişdən üzübəri olanları da dağıldığı üçün müxtəlif səbəblərdən. İndi biz siyasətin dilini bax bu dillə uyğunlaşdırmalıyıq ki, gerçəkdən Azərbaycan dövləti güclü bir ifah dövləti olması üçün kim bu ölkəyə gerçəkdən xidmət eləmək istəyirsə, bax, onların siyasətdə önü açılmalıdır. Bir mexanizmlər hərəkətə keçməlidir ki, o xəttin, o anlayışın, o əxlaqın yolunu açsın. Cəmiyyətin aparıcı lokomotivi onlar olsun. Söhbət bundan gedir. Bunun üçün də təbii ki, Azərbaycan ilk növbədə Azərbaycan hakimiyyətinin, Azərbaycan dövlətinin, Azərbaycan elm adamlarının, incəsənət adamlarının, mədəniyyət adamlarının, düşünə bilən hər kəsin, özünü elitə saya bilən hər kəsin üzərində məsuliyyət düşür ki, siyasətin bu dilini təqdim eləsinlər, kömək eləsinlər, bu dili ortaya çıxsın siyasətin. O mexanizmlər işə düşsün. O mexanizmlər artıq birlikdə düşünüb Rusiyanı da inandıracaq ki, sən imkan ver, mən bu ölkəmdə normal səhiyyə sistemi qurum ki, sənin turistin bizə gələndə bir də xəstələnsə gedib orada müalicə oluna bilsin. Daha mədəni qonşuluq mühiti var, imkanları var. Mən heç vaxt imkan verməliyəm hansısa ölkələr deyək ki, Azərbaycandan poligon kimi istifadə eləsin sənə qarşı və ya əksinə. Bax, bu dili tapılmalıdır. Bu dilin tapılması üçün o siyasət bu kuxnada
bu mətbəxdə birlikdə qaynamalıdır, bişməlidir, fərqli ağızlardan çıxan nəticələr ümumiləşdirilib. Daha yetkin ağıl bunu diplomatiyanın, siyasətin dili kimi ifadə eləməlidir. Təbii ki, mən hakimiyyətin o sahədə, daxili siyasətdə çox bacarıqsız hesab eləsəm də, ciddi tənqidlərim qalır və sistem yenilənməlidir. Bu sistem vətəndaşa xidmət eləmir. Bu bir mənalıdır və bu sistem dəyişməlidir. Amma beynəlxalq siyasətdə hakimiyyətin ciddi qazandığı təcrübə var. Amma indiki şərtlər, yeni dünya şərtləri gəldiyimiz indiki məqam artıq köhnə beynəlxalq manevrləri, o balanslaşma siyasətini artıq işləməsi artıq mümkün deyil. Çünki işlək halda deyil, yeni anlayış var, yeni dünya qloballaşır, yeni maraqlar ortaya çıxıb. Məhz bu qloballaşmada, bu maraqların qaynaşdığı bu mərhələdə ölkəni, dövləti güclü saxlamaq üçün elə bunu biraz da inkişaf elətdirib Azərbaycan siyasi hakimiyyətinin yolu bu prosesdə. Çünki icra başçılarını dəyiş-düyüş eləməklə, qala qurmaqla bu məsələlər həll olunmayacaq. Kadr yetişdirə bilmir Azərbaycan hakimiyyəti və ya kadrları ictimai legitimliyini çox itiribdir. Ritorika yerində deyil. Məsələn, Slavyan Universitetinin rektoruna deyirlər, danışır, deyir ki, harada müxalif insan gördünüz, tüpürün üzünə. Adam yəni universitet rektorudur. Hər yolu təklif eləmir və ya müxalifəti tənqidini demir ki, bax, mən universitetdə mən bunları yaratmışam, təhsil siyasətimizdə bu şəkildə addımlar atılır ki, gələcəkdə bu olacaq, bundan bu nəticə çıxacaq, bu 10 ildən sonra Azərbaycana bu nailiyyətləri bəxş eləyəcək, siz nə konsepsiya qoymuşsunuz, belə demir, deyir ki, tüpürün. Adam tüpürmək bilir, çox dəhşətli bir vəziyyətdir. Azərbaycan hakimiyyətinin sözçüləri ya tüpürür, ya bəziləri danışanda qusur, çoxsu da zaman pusur. Bunu mən belə orijinal şəkildə də yazmışdım. Vətənini satmaq üçün. Amma təbii ki, istisna deyəcəz, bizən hakimiyyətində də çox normal dili olan, səviyyəli müəyyən insanlar var ki, onlar siyasət dilinin nə olduğunu bilirlər. Amma onlar siyasi hakimiyyətinin yekun qərarlarına təsir eləyəcək gücdə deyirlər. Çox təəssüf ki. Kadr çatışmamazlığı dediniz, Xələf Xələfovun yerinə Xarici İşlər Nazirinin müavini gətirilməsi məsələsi ortalığa çıxanda bunu onunla əlaqələndirdilər ki, Xəzər məsələsi, Xəzərin statusu ilə bağlı olan məsələni Xələf Xələfovdan yaxşı bilən yoxdur. Belə çıxır ki, onda kadr çatışmamazlığı var bizdə. Sizcə bu kadr çatışmamazlığını necə həll eləmək olar? Ümumiyyətlə, kadr çatışmamazlığı təbii ki, indi müəyyən təhsil məsələlərində ciddi problem var, xüsusən xaricə tələbə göndərdilər, amma bir çoxu qayıtmır, çoxsu qayıtmır. Bu problemlərdə var, amma ən ciddi problem Azərbaycan hakimiyyətinin, bayaq qeyd elədim, biz oradan biraz yayındırdıq məsələni, Azərbaycan siyasi hakimiyyətinin legitimliyinin itməsidir. Bayaq dedim, legitimli sosial-psixoloji anlayışdır. Cəmiyyət bu məmurları, bu kadrlardan yorulub, dəyişmək istəyir, yenilik istəyir. Amma hakimiyyətin özü də, bayaq dedim, icra başçılarını dəyiş-düyüş eləməklə mümkündür. Məsələn, bugün islahatdan danışılır, İlham Əliyev səviyyəsində islahat sözü dilə gətirilir, siyasi iradənin olduğu dilə gətirilir və birdən, məsələn, icra başçısı dəyişir, böyür-böyürə rayonlar heç biri uğru olmayan iki icra başçısının yeri dəyişilir. Bu deməkdir ki, bu islahat ritorikası ilə ciddi ziddiyyət təşkil edir. Ona görə ki, bizim hakimiyyətinin bir kadr problemi var, bir də legitimlik problemi var. Ümumiyyətlə, bu proses inkişaf eləyib ora gedir ki, Azərbaycan hakimiyyəti özünün legitimliyini bərpa eləmək üçün mütləq ilk növbədə ədalətli parlament seçkiləri keçirilməlidir. Və bu da çözüm olmazsa, hansısa formada bu müxalifətin vətənpərvər, gerçəkdən düşünə bilən, ortaya çözümçü yollar qoya bilən hissəsini hakimiyyəti bölüşməkdən keçir. Əks halda hakimiyyət prosesdə itirə-itirə gedir. Səhəb bəy, Qaydaq Qarabağ məsələsində xalqların sülhə hazırlanması prosesi başlanır, elan olunur. Azərbaycan Prezidenti və Ermənistan Başnazirləri müxtəlif vaxtlarda görüşür və birdən Şuşada işğal günü, Şuşanın işğal günü, Paşinyan ora gedib yallı oynayır və belə bir mesaj verir. Necə düşünürsünüz? Mən bəlkə də haradasa bir başa düşmürəm, anlamıram. Bu danışıqların fonunda Paşinyanın mütəmadi olaraq belə hərəkətləri olur. Sırf Şuşanın işğal günü ilə bağlanan məsələdə etdiyi hərəkətlə danışıqlar prosesinə
atdığı kölgə ilə Qarabağ danışıqları prosesində nə baş verir ümumiyyətlə? Ümumiyyətlə, bayaq dəfələrlə qeyd elədiyim kimi, yəni altını cızıram, Azərbaycana ciddi geosiyasi təsirlər var, müxtəlif formada. Və bizə düşmən olan ölkə Ermənistanın da baş nazirinin bu şəkildə mövqe sərgiləməsi təbiidir. Hətta bu yaxında bilirsiniz ki, açıqlama verdi ki, güya onlarda hansısa nəticələr çıxardıblar ki, İrana qarşı güya hansısa əməliyyatlar IŞİD vasitəsilə həyata keçiriləcək və Azərbaycan ərazisindən Suriyə ərazisindən keçəcəklər. IŞİD qüvvələri Azərbaycana gələcək. Açıq-aşkar düşmən bir mövqeydir dövlətə, ölkəyə, xalqa qarşı. Bu açıq işartılarıdır, görünür. Burada artıq Azərbaycan cəmiyyətinin, Azərbaycan ictimaiyyətinin üzərinə ciddi məsuliyyət düşür. Bunu çevirib siyasi hakimiyyəti gözdən salmaq üçün niyə Qarabağ danışıqlarında uğur qazanmadınız ki, bugün bizi düşmən ölkənin baş naziri bu şəkildə aşağılayır və bunu hakimiyyətin tək üzərində yükləməyin də mən tərəfdarı deyiləm və buna qarşıyam. O gədə Paşinyan bizi ölkə olaraq ayaqlayır, aşağılayır. Hər birimizin məsuliyyəti var. Bizə ümumən ölkəmizə, dövlətimizə, xalqımıza qarşı bunu eləyir. Ona görə də təbii ki, siyasi hakimiyyətin üzərində məsuliyyət çoxdur. Zaten Qarabağ Komitəsinin də fəaliyyəti bundan ibarətdir. Çox çeşidlidir bizim əsasnamədə də bu göstərilir. Bir həm bənd var ki, ya azad et, ya çıx get, konkret siyasi hakimiyyətdə ünvanlanmış. Və həm də bu var ki, bu iradə var ki, bu milli məsələnin həllində Qarabağ Komitəsi və Qarabağ Komitəsində təmsil olunan siyasilər hakimiyyət və cəmiyyət arasında ciddi, legitim statusa malik qurum kimi rol alıb ölkənin bütün potensialını ümumi dövlət marağı naminə rəqibə qarşı, düşmənə qarşı yönətməyə ciddi tövbə versin və bu iradə də Qarabağ Komitəsində var. Bu dünya görüşdə var, bu səviyyədə var. Və son sualım, bugünlərdə Elmar Məmmədiyarov müsahibə verərkən, erməni jurnalistlərin müsahibə verərkən çoxlarının hiddətinə səbəb olan bir ifadə işlədib ki, o sual ünvanlayır jurnalistə ki, deyin görüm Ermənistan Azərbaycanla müharibə, bu 30 ilin müharibədə nə əldə etdi? Bura Qarabağı, yəni sadalama oğullar onu əldə edib, müxtəlif, yəni çox var burada. Yəni, nəyə görə bu sual ortaya meydana çıxır və hakimiyyət heç bir reaksiya vermir ki, sən nəyə görə bu sual verirsən, onsuz da bu işğalçı ölkədir. Qarabağ misal çəkə bilərik, Qarabağ əldə edib. Ümumiyyətlə, mən Elmar Məmmədiyarovu bir Xarici İşlər naziri kimi bəyənmirəm bu məsələnin başqa tərəfi. Amma Elmar Məmmədiyarov heç nə eləməməkdən və ya yarın rus dilində, Azərbaycan dilində danışmaqdan nəsə danışda yaxşıdır. Məsələn, dediyiniz kimi bu sualın tənqid edib onu siyasi hakimiyyətin üzərinə yönəldib ironiya etmək də olar. Yəni. Amma bu sualın olması bir, Xarici İşlər Nazirinin dilindən həm də bu ifadə təbii ki, tiraj olunur da bu şəkildə jurnalistlərə ünvanladığı üçün, jurnalistlərin qarşısında olduğu üçün, üzr istəyirəm, tirajlanır və orada Azərbaycanı işğal etmək, ərazisini işğal etmək məsələsi var. Bu bir propaganda hissəsidir. Buradan ciddi beynəlxalq siyasi dividentlər götürmək mümkündür. Bu mənada mən o qədər doğrusuz ifadə hesab eləmirəm və qoy Ermənistan cəmiyyətində də o müzakirələr ki, onun hansısa işartıları var idi, zaman-zaman biz eşidirdik ki, bu işğaldan Ermənistan itirdi. Orada da bir danışan dil var və buna qarşı qoyan bir dil var. Azərbaycan Xarici İşlər Naziri səviyyəsində bu sual ünvanlanırsa və media üzərindən ünvanlanırsa, bunun ictimai müzakirəsi başlayır. Onda Ermənistan cəmiyyətində olan o 4-5 ağız ki, bu Azərbaycanla münasibətlərin korlanması, ümumiyyətlə Cənubi Qafqazı inkişafdan saxladı, bizə də zərər vurdu kimi ifadələr səsləndirən o dil bu QHT səviyyəsində, siyasət səviyyəsində hərəkətə gəlir. Bu da artıq təbii ki, qarşı tərəfi
zərərinə bizim də xeyrimiz olan məsələdir. Sabir, təşəkkür edirəm vaxt ayırıb suallarınızı cavab verdiniz. Çox sağ olun. Hesab edirəm, çox maraqlı söhbət oldu. Təşəkkür edirəm. Təşəkkür edirəm. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Qarabağ Komitəsinin İdarə Heyətinin üzvü Sahib Kərimli idi. Sağ olun, salamat qalın.